Almanya'nın şimalında yerleşen Ülzen şəhərində xəstəxanada yangın olub. Hadisə nəticəsində 4 nəfər ölüb, daha 22 nəfər xəsarət alıb. Onlardan bir neçəsi ağır vəziyyətdə xəstəxanalara çatdırılıb. Onlar yanıq xəsarətlər alıb və zəhərləniblər. İnsanlar xəstəxanada yangın çıxışı vasitəsilə təxliyə edilib. Əməliyyata 140-a yaxın operativ xidmət əməkdaşı cəlb olunub. 50 pasiyent digər tibb müəssisələrinə yerləşdirilib. Yangının səbəbi barədə məlumat verilmir.